Gətirmişsən pulu? Gətirmişəm. 2 dənə onluq idi da. Hə. Bu qardaş, ala bu iti. Bu it elə itdi ki, 2 gün karantin rejimində səni qəti qoymayacaq evdə oturma. Elə adı kimidir, it kimi bir dənə qaçmaq qaçır. Çıxardasan bütün Bakını qaçacaq. Cəmaət evdə oturacaqsan, qaçasan, əylənəsən, gəzəsən, kef eləyəsən. Prosto biraz kaprizli itdə. Gərək yeməyin, içməyin vaxtında verəsən, bir də yatanda kravatda yata səndən bir yerdə. Nətər yan kravatda? Yan qardaş, bu it belədən eyin, bu kravatda yatır. Əlimdə də başqa it qalmayıb ki, onu verim. Üç satılır. Götür apar, ama bay 2 gün sonra getir qaytara. Bir de yaxşı bak, sağ ol. Göpüm, göpüm. Davay kardeş, sağ ol. Qadan alım, sənin 2 dənə onluğun mənim.